Gedirsən icra hakimiyyətinə, aqsaqqal kişilər də yığılıblar ora, kim olduqları da məlum deyil. Kimdən soruşursan deyir, mən mavinəm, mən müdürəm, mən filanəm. İki cümləni qurub danışa bilməyən adamlar orada müdür işləyir. Cənab prezident, sizdən xahiş edirəm, alın bu cəmaatı bunların əlindən. İsmailov Rəşad 4 il əvvəl qanunla ona məxsus olan yaşayış evinin Nizami rayon icra hakimiyyəti tərəfindən söküldüyünü bildirir. İcra hakimiyyətinin bu qanunsuz əməli məhkəmə qərarları ilə tanınsa da, şikayətçi bu qərarların hələ də icra edilmədiyini bildirərək ölkə başçısına müraciət edir. Mən İsmailov Rəşad, ölkə rəhbərimiz cənab prezident, sizə səslənirəm, sizə müraciət edirəm. 4 il bundan qabaq Nizami rayon icra hakimiyyəti mənim yaşadığım mənzili qanunsuz olaraq söküb və heç bir kompensasiya da etməyib. Bununla bağlı 2 saylı inzibati məhkəməyə müraciət etmişəm. İddiam təmin olunub və məsələnin Ali Məhkəməsinə qədər gedib çıxmışam. Hüquqi baxımdan hara qədər lazımdır, ora qədər getmişəm. Məhkəmələr başdan sona bütün iddiamı təmin edib və qəbul olunmuş qərarlar sadəcə bir A4 vərəqi olaraq qaldı. Qərarları təqdim etmək istəyirəm, cənab prezident. Bu, birinci instansiya məhkəməsinin qərarı, bu, apellyasiya məhkəməsinin qərarı, bu, Ali Məhkəmənin qərarı, bu da mənzilimin çıxarışı və tix pasportu. Cənab prezident, Nizami rayon icra hakimiyyəti öz başınalığı baş alıb gedib. Nizami rayon icra başçısı Arif Qasımovu işdən xidməti vəzifəsindən çıxartdığımız və biz düşündük ki, bundan sonra daha yaxşı olacaq və tam tərsi daha betər oldu. Çünki qaldıq bu müavinlərin əlində. Qaldıq bu İldirim Mehdiyevin əlində, qaldıq bu Sabirin əlində, qaldıq bu Təsərrüfat Şöbəsinin müdürü Tariyelin əlində, qalmışıq bunların əlində. Cənab prezident, bizim hüquqlarımızın təminatçısı sizsiz və mən onu haqlı olaraq sizdən xahiş edirəm. Köməklik göstərəsiz və məsələnin həlli istiqamətində ciddi göstərişlər verəsiz. Qalmışıq bunların əlində, sanki icra hakimiyyəti bir qocalar evidir. Gedirsən icra hakimiyyətinə, aqsaqqal kişilər də yığılıblar ora, kim olduqları da məlum deyil. Kimdən soruşursan deyir, mən mavinəm, mən müdürəm, mən filanəm. İki cümləni qurub danışa bilməyən adamlar orada müdür işləyir. Cənab prezident, sizdən xahiş edirəm, alın bu cəmaatı bunların əlindən. Qalmışıq bunların əlində. Müraciət isə buyurun, sizə müraciət edirəm. Məktubla mən sayını itirmişəm sizə nə qədər müraciət etdiyimi. Axırı video qeydiyyatla sizə müraciət edirəm. Bundan sonrası cəmi bir addım qalıb. Ya biz gedək özümüzü yandıraq, ya da gedək biz Avropa Məhkəməsində hardasa bir xaxola yalvaraq. Sizə müraciət edirəm və sizdən kömək gözləyirəm. Və ümid edirəm ki, tez bir zamanda məsələnin həlli istiqamətində göstərişlər bizi verəcəksiniz. Əvvəlcədən təşəkkürlər. Bundan başqa, Ədliyyə Nazirliyinə müraciət eləmək istəyirəm. Bundan başqa, İcra Baş Probasiya Şöbəsinə müraciət eləmək istəyirəm. Qəbul olunmuş qərarların cavabdehi, icra olunmasının cavabdehi sizsiz. Xahiş edirəm, siz də bir tədbir görün, siz də bir hərəkət eləyin. Nizami rayon icra probasiya şöbəsi, Nizami rayon icra hakimiyyətinə açıq aşkar qorxu. Mən utanıram ora gedməyə. Adam gözümün içinə baxa-baxa deyir, mən neyniyim icra hakimiyyətinə? Bəs yaxşı, o heç nə eləyə bilmirsə, biz neyniyə? Xahiş edirəm, məsələ ilə bağlı ciddi tədbirlər görəsiz. Teşekkürler.